Gördüğü medya TV'nin hürmetli tamaşaçıları, biz bugünkü verilişimizdə son vallar vətəndaş cəmiyyətinə qarşı olan baskılarla bağlı söhbət edəcəyik. Yəni bu baskıların qanunu əsasının olub-olması ilə bağlı hüquqşünas NG Consulting şirkətinin direktoru Məhəmməd Quluzadə ilə suallarımıza cavab verməyə çalışacağıq. Xoş gördünüz Məhəmməd bəy. Məhəmməd bəy, əvvələ gəlin QT sektorla bağlı Milli Məclisin qəbul etdiyi qanunlara fikrinizi bildirəsiniz. Nə dərəcədə bu qanunlar Azərbaycanın beynəlxalq aləmdə götürdüyü öhdəliklərlə uyğunlaşır? Siz son dəyişikliklərə nəzər tutursunuz? Bəli, son dəyişikliklərə xüsusən. Bizdə bu QT qanunvericilik sahəsində demək olar ki, hər il yeni dəyişikliklər baş verir. Bu istər qanunların dəyişməsi ilə əlaqədardır, istər hər hansı bir alt normativ sənədlərin, qaydaların dəyişməsi ilə əlaqədardır və son dəyişikliklər bizdə 17 dekabr 2013-cü il tarixdə parlament tərəfindən qəbul olundu və fevral ayının 4-də bunlar qüvvəyə minibdir. Qüvvəyə minən qanunlar, dəyişikliklər QT sektoruna hansı belə deyək də müstəqillik və ya da gətirir və ya da müstəqilliyini əlindən alır? Demək, bu son dəyişikliklərin müsbət tərəflərindən biri odur ki, fərdi benefisiarlar, qrant benefisiarları, yəni fiziki şəxslər artıq qrantlarını Ədliyyə Nazirliyində qeydiyyata qoya bilərlər. Əvvəl, misal üçün, bizdə 2004-cü il tarixli qrantların qeydiyyatında qaydalar var. O qaydalar yalnız hüquqi şəxslərə şamil olurdu. Yəni, qrant haqqında qanunda bizdə fiziki şəxslər qrant ala bilərdi, amma qaydalara görə ondan qeydiyyata qoya bilmirdilər qrant müqaviləsini. Bu da niyə görə vacibdir? Bizdə bilirsiniz, ölkədə çox sayda qeydiyyatsız qeydiyyatlar var və qeydiyyatsız qeydiyyatlar qrant alanda ya təsisçinin adına adətən alırdılar, ya hər hansı bir əməkdaşının adına alırdılar və o qrantın qeydiyyatı məsələsi biraz tənzimlənmirdi qanunvericilikdə. İndi bu daha asanlaşıqdır, çünki qeydiyyatsız qeydiyyatı, misal üçün, rəhbərinin adına və ya təsisçinin adına bu qrantı alırsa, qanun ona icazə verir ki, onu qeydiyyata qoysun, fiziki şəxs adına qeydiyyata qoysun, bildiriş alsın və tam qanunu olaraq o qrantı realiz eləsin. Bununla yanaşı, bu son dəyişikliklər bir sıra problemlərə də gətirib çıxardı. Xüsusən də problemlər qrantın qeydiyyatı ilə əlaqədardı. Bu dəyişikliklər demək, banklar üçün yeni sanksiya yaradır. Yəni, qrant vəsaiti daxil olursa təşkilatın hesabına, bank o vəsaiti qeydiyyaya vermək üçün Ədliyyə Nazirliyindən qrantın qeydiyyatına dair bildiriş tələb edir. Və bildirişin də verilməsi üçün qeyri-hökumət təşkilatı Ədliyyə Nazirliyinə qrant müqaviləsi və qərarı imzalandığı gündən 30 gün ərzində notarial təsdiq olunmuş sürətini təqdim eləməlidir Ədliyyə Nazirliyinə. Bəzi hallarda bu notarial təsdiq çox bir problemlər gətirib çıxarır. Nədən ibarət o problemlər? Misal üçün, əgər tərəflərdən birinin möhürü yoxdursa, donor möhürü yoxdur. Çox vaxt, misal üçün, xarici donorlarda, xarici təşkilatlarda möhür almayışı olmur. Notarius onu təsdiq eləmir. Bir. İkincisi, əgər qrant müqaviləsi xarici ölkədə yerləşən donor tərəfindən verilirsə, həmən sənədi notarius təsdiq eləmir. Çünki apostol haqqında konvensiya görə həmən ölkədə, yəni xarici ölkədə o müqavilə apostol olunmalıdır. Yəni, həmən ölkənin müvafiq dövlət oradan təsdiqləməlidir ki, bu müqaviləni, bu qərarı imzalayan hüquqi şəxs həqiqətən həmən belə deyək, ölkədə tanınandır, qeydiyyatdan keçibdir və həmən şəxsin imza etmə səlahiyyəti var. O apostol və ondan sonra sənədlərin tərcüməsi, çünki notarius xarici dildə olan sənədlərin kopyasını təsdiq eləmir, bu bəzən 30 günü aşır və qeydiyyatın yalnız 30 günü var ki, onu Ədliyyə Nazirliyində qeydiyyatdan keçirsin. Və bəzi xarici donorlarda bu apostol məsələsinə belə deyək, baş qoşmurlar, məşğul olmurlar. Deyirlər, müqavilə imzalanmışıq, vəsait götürə bilirik, bizim, misal üçün, vaxtımız yoxdur, onunla məşğul olmurlar. Bu əsaslıdırmı onların dedikləri? Donorun dedikləri. Və təbii ki, donor əgər istəyirsə ki, layihələr burada icra olunsun, onun da öz marağı var bu layihələrin icra olunmasında, çalışıb QT-yə kömək eləməlidir. Bəzi donorlar bunu eləyirlər. Misal üçün, bəzi donorlar müqavilələri iki dildə tərtib edirlər, Azərbaycan və İngilis dilində tərtib edirlər. Və ya elə donorlar var ki, apostollara haqq göndərirlər, özləri
Məsəl üçün, QEYT-ə apostol edilmiş müqavilələr təmin edilir. Elə olanda QEYT-in işi asanlaşır. Yox, apostol olmayanda notarius onu təsdiq eləmir, Ədliyyə Nazirliyi də bildiriş vermir. Bank da bildiriş olmadan qrant vəsaitini vermir. Belə bir problemlər ortaya çıxır. Bu sizə gəlmiş, bu problemlər müəyyən qədər süni yaradılır. Bu problem süni deyəndə qanunda olan o, belə deyək, məqamlardan irəli gəlir. Yəni, qanunda notarial təsdiq ifadəsi ortadan qalxsa, bu problemlər düşünürəm ki, öz həllini tapar. Və bunun demək, işlənilməsi, bilirsiniz, Prezident yanında QEYT-lər Dövlət Dəstəyi Şurası nəzdində Hüquq və Monitoring Komissiyası fəaliyyət göstərir. Və bu yaxınlarda həmən komissiya bir sıra təkliflər hazırlayıb Ədliyyə Nazirliyinə təqdim etmişdir. Və təkliflərdən biri də bu qrantın qeydiyyatı prosesinin sadələşdirilməsidir. O cümlədən notarial təsdiqin çıxarılması tələb. Sizcə bu təkliflər həyata keçəcəkmi, nəzərə alınacaqmı və nəzərə alınmalıdırmı? Mütləq nəzərə alınmalıdır, çünki burada artıq problem böyür. Əvvəl əgər bir-iki təşkilat belə problemlə üzrəşirdisə, indi problemlər artır, hətta yeni problemlər üzrə çıxır. Nədən ibarətdir yeni problemlər? Bu qanun fevralın 4-ü qüvvəyə minibdir və təbii ki, qanunun geriyə qüvvəsi olmalı deyil. Və banklar bəzi hallarda belə məlumatlar da biz izləyirik, şahidə oluruq ki, əvvəllər müqavilə bağlanıbsa, yəni fevralın 4-dən əvvəl müqavilə bağlanıbsa, müqavilə üzrə, qrant müqaviləsi üzrə birinci köçürmə baş veribsə, digər köçürməni QEYT-ə gəlir bankdan götürməyə, bank deyir, mənə bildiriş ver, misal üçün. Və elə hallar olub ki, hər bir köçürməyə də bir qrant müqaviləsi üzrə müxtəlif köçürmələr gəlirsə, misal üçün 50% qabaqdan ödəyirlər, 30% qabaqdan, 30% işin icrası zamanı, 10% da sonra. Bu normal bir praktikadır donanlar tərəfindən. Elə olan təqdirdə bəzi banklar, misal üçün, 3 bildiriş tələb edilir, 2 bildiriş tələb edilir. Yəni, o köçürmələrin sayına görə, halbuki qanunda bu nəzərə tutulmuqdur. Və bu məsələlər komissiya tərəfindən Mərkəzi Bank rəhbərliyi qarşısında da qaldırılmışdır və belə bir məlumat bizdə var ki, artıq banklar göstəriş verilib ki, bir qrant müqaviləsi üzrə bir neçə bildiriş tələb etməsin. Yəni, hər köçürmə üçün bildiriş tələb etməsinlər. Ümumiyyətlə, son vaxtlar Azərbaycanda QEYT-lərin bank hesabına həbs qoyulması intensivləşibdir. Bu bir tendensiya çevrilibdir. İzləyirsiniz bu vəziyyəti? Mətbuatdan mən izləyirəm və bir neçə təşkilatı eşitmişəm ki, oxumuşam mətbuatdan ki, belə həbs qoyulubdur. Əsasən məlumatlar, misal üçün, sırf o bankların bildiriş tələb etməsi ilə əlaqədar ki, QEYT, misal üçün, Ədliyyə Nazirliyinin bildirişi gətirirsə, bank problemsiz ona bu vəsaitdən istifadə etməyə imkanı yaradır. Amma Ədliyyə Nazirliyi də hər QEYT-yə də bildiriş verir. Burada bir siyasi bir motivlər də rol oynayır. Yəqin onu da istəyirsiniz. Onu mən deyə bilmərəm. Yaxşı olar ki, o sahədə bir monitoring aparırlar. Həmən təşkilatlar, tutalım, hər hansı bir iddia edirlər ki, bu siyasi yanaşmadır. Yaxşı olar ki, onlar bir statistik araşdırmalı aparırlar, bir monitoring aparırlar ki, həqiqətən burada yanaşma qərəzlidir. Elə, misal üçün, müşahidələr olsa, informasiya şəklində o bir cəmlənsə, düşünürəm ki, bu ciddi bir şey ola bilər. Bu günlərdə bir qrup QEYT-i həyəcan təbirini saldı, bir bəyanat da verdi, yəqin izlədiniz. Ümumiyyətlə, bu cür, belə deyək də, həyəcan təbirini salması, siz deyiniz o monitoring aparması, prosesin, belə deyək də, müsbət tərəfə istiqamətlənməsinə kömək olacaqmı? Biz həmişə optimist olmuşuq. Optimist olmuşuq və bu komissiyanın da əsas məqsədi odur ki, problemi Ədliyyə Nazirliyinə çatdırsın. Və bu yaxınlarda Ədliyyə Nazirliyinin idarə rəisinin iştirakı ilə böyük bir QEYT-lərin iştirakı ilə və Ədliyyə Nazirliyinin idarə rəisinin iştirakı ilə böyük bir tədbir keçirildi. Və o tədbirdə bu problemlər hamısı səsləndi. QEYT-lər özləri bu problemlər qaldırdılar, səsləndirdilər. Və komissiyada ona daxil olan müraciətlər əsasında belə bir ümumiləşmə apardı. Və Ədliyyə Nazirliyinin nümayəndəsi qeyd elədi ki, bu problemlərin bəziləri haqqında ondan məlumatı yox idi. Çünki o icra edən orqandır və qanun icrasından irəli gələn bu təcrübədə olan problemlərin heç də hamısını onlar bilməyə bilərlər. Və ona görə indi Ədliyyə Nazirliyinə komissiya çox sıx əməkdaşlıq edirlər və ümid edirik ki, qrantın qeydiyyatı məsələsi sadələşəcək. Ümumiyyətlə, Azərbaycan QEYT-i haqqında vətəndaş cəmiyyətində qanun vericiyi bütün götürdükdə beynəlxalq öhdəliklərə, beynəlxalq konvensiyalara uyğun gəlirmi? Buna dair qeyri kommers hüquq üzrə beynəlxalq mərkəzin bir araşdırması var, bir hesabatı var. Burada ümumilikdə
hə yox cavabı vermək yanlış olar. Çünki bəzi istiqamət ola bilər ki, orada tam beynəlxalq təcrübəyə uyğun olsun, hətta bizim təcrübəmiz digər ölkələr üçün ümumi olsun. Amma elə sahələr ola bilər ki, orada biz təbii ki, geridə qala bilər. Misal üçün, qeyri-hökumət təşkilatlarına belə deyək, yardım edən kommersiya qurumları üçün vergi güzəştlərinin nəzərə tutulmaması. Bizdə bu qanun vericilikdə yoxdur. Amma digər ölkələrdə bir neçə faizə qədər onlar kommersiya qurumlarının güzəştlər olunur. Və əgər hər hansı bir fiziki şəxs QTT-yə kömək edirsə, o müəyyən vergi imtiyazları qazanır xarici ölkələrdə. Bizdə bu təcrübə yoxdur. Sonra eyni ilə, misal üçün, bəzi ölkələrdə xarici təşkilatların nümayəndəlik filialının qeydiyyatı asan məsələdir. Hı. Azərbaycanda bu sahədə böyük problemlər var. Nə üçün? Demək, 2009-cu ildə ki, qeyd haqqında qanun vericilik dəyişdi və 2011-ci ildə xarici təşkilatların qeydiyyatına dair qaydalar təsdiqləndi. Və bu dəyişikliklərə uyğun olaraq hər hansı bir xarici qeyri-hökumət təşkilatı Azərbaycanda filial nümayəndəliyi yaratmaq istəyirsə, açmaq istəyirsə, Ədliyyə Nazirliyinə xüsusi saziş imzalanmalıdır qeydiyyata qədər. Və saziş imzalanandan sonra qeydiyyat prosesi başlaya bilər. Və təcrübə göstərir ki, bəzən bu proses çox uzun vaxt apara bilər. Hətta yerli qeydiyyatların qeydiyyatından da uzun vaxt apara bilər. Belə məsələlər var. Və son dəyişikliklər zamanı, demək, bu xarici təşkilatların nümayəndəliyinin bu da rəhbərlərinə dair yer bir vəzifə öhdəlik salındı, tələb salındı. Bu da ondan ibarətdir ki, xarici təşkilatın nümayəndəliyi rəhbəri yalnız Azərbaycanda daimi yaşamaq hüququ olan əcnəbilər və vətəndaşlıq olmayan şəxslər ola bilər. Bu da təbii ki, həmin beynəlxalq təşkilatlar bura gəlib işləyirsə, xarici təşkilata gəlib işləyirsə, öz rəhbərini seçmək, kimin arasında seçmək belə deyə sərbəstliyi azalır. Çünki o faktiki olaraq öz ölkəsində mütəxəssisi gətirib burada müdür kimi çalışdıra bilməz. Həmin şəxs. Onda yerli vətəndaş olmalıdır da? O yox. Yerli də ola bilər, yerliyə dair məhdudiyyət yoxdur. Əgər əcnəbi istəyirsə ki, əcnəbi olsun rəhbəri, o ancaq Azərbaycanda daimi yaşamaq hüququ olan əcnəbi olmalıdır. Burada bir məqam var, qeydiyyatla bağlı. Bəli. Bunu qeydiyyatlara bizə deyirlər. Deməli, hər hansı qeydiyyat almaq istəyir ki, Ədliyyə Nazirliyinə almaq istəyir sözünü. Mütləq dövlət dəstəyi şurası qeyri-rəsmi olaraq Azər Quliyevdən bir arayış almalıdır. Əgər o almasa da, Ədliyyə Nazirliyi onu qeydiyyat almır. Bu qanun vericilikdə varmı? Deyirlər ki, qanun vericilik yoxdur, amma bu qeyri-rəsmi olaraq belədir. Yox, qanun vericilikdə qeydiyyat üçün tələb olunan sənədlərin siyasi təqdim olunur. Və o siyahıda hər hansı bir dəstək məktubunun təqdim olunması tələb edilir. Amma təcrübədə, bəli, biz eşidirik ki, belə dəstək məktubları tək qeydiyyat şurasından yox. Hətta, misal üçün, mədəniyyət sahəsində qeydiyyat yaradılırsa, görürsünüz, deyirlər ki, Mədəniyyət Nazirliyindən dəstək məktubu gətirib və hər hansı bir rayonda yaradılırsa, icra hakimiyyətindən məktub, biz eşitmişik ki, belə tələblər var. Qanunda bu nəzərə tutulmur. Deməli, bunlar qanunsuzdur da? Bəli, qanunda o məktublar nəzərə tutulmur. Ümumiyyətlə, Azərbaycanda bildirilir ki, 3000-dən çox qeydə var. Bu qeydələrin, qeydiyyatdan keçən qeydələrdən gedir. 3000-dən çox QTT-nin belə deyək də, amma hər hansı bir hadisə baş verəndə və ekoloji və ya da hansısa bir mədəniyyətlə bağlı, təhsillə bağlı hadisələr baş verəndə də fövqəladə hadisələr. Bu QTT-lərdən səs çıxmır. Bir etiraz notları görünmür. Bunları qanunvericilik bu məsələləri necə tənzimləyir ümumiyyətlə? Etiraz notları bir tərəfə, indi Ədliyyə Nazirliyi bu yaxınlarda QTT-lər üçün fərdi elektron pəncərə sistemi yaradıbdır. Bu çox gözəl bir imkandır QTT-lər üçün. Yəni Ədliyyə Nazirliyi ilə sənəd mübadiləsi, bəzi arayışların, sənədlərin verilməsi və s. artıq elektronlaşdırılıbdır. Və bunun işləməsi üçün QTT sadəcə olaraq müraciət eləməli Ədliyyə Nazirliyinə PIN kod pasport almalıdır. QTT bunu eləmir. Halbuki öz marağındadır, öz işi xatirinədir. Niyə eləmir? İndi onu gərək QTT-dən soruşaq ki, niyə... Qanunvericilik məsələni təmsil edir. PIN kod almayanda, bəli, onun heç bir cəriməsi yoxdur. Almırsa, heç bir cəriməsi. Burada bir məqam da var. Mən bəlkə də bu sual sizə aid deyil. QTT Dövlət Dəstəyi Şurasından bağlı.
Adətən bu şura elə bir layihələrə grant alır, ayırır ki, belə günüz yaradır. Məsələn, uşaqların sünnət olunmasına, mərasimi, belə deyək də. Bu nə dərəcədə yas mərasimi çadırlarla bağlı? Bu, qanunvericilikdə belə şeylər varmı? Yox, qanunvericilikdə bizdə bütün o qeydlərə ayrılasız sahələr təbii ki, tənzimlənmir. Və hər bir müsabiqə üçün qeydli şurası özü prioritet sahələr müəyyən edir. Və bu da qeydlər inkişafına da konsepsiyada öz əksini tapıbdır. Və orada layihələrin dəyərləndirilməsi ekspertlər tərəfindən aparılır. Və ekspertlər hər bir layihəyə ayrılıqda qiymət verəndən sonra şura ümumilikdə o layihələrə səs verir. İndi ola bilər ki, misal üçün, hansısa da icmada bu böyük problemdir. Yaz mərasiminin təşkili ola bilər, mən onu deyə bilmərəm. Əgər elə bir problem varsa da və qeydə o problemi bilib, yaxşı əsaslandırıb, eksperti inandırıbsa, niyə görə də olmasın? Uşaqların sünnət olunmasına qrant ayırmaq lazımdır. Onu demək, yenə deyirəm, ehtiyacdan irəli gəlir. Yəni, qrant nə deməkdir? Qrant hər hansı bir problemin, belə deyək, layihə formasında həllinə yönələn bir dəstəkdir. Olmaz mı Azərbaycanda bu qədər təhsillə bağlı, səhiyyə ilə bağlı problemlər ilə ayırsınlar buna? Təhsil sahəyə sahəsində qrantlar var. Qrantlar var. Nəticəsi varmı bunların? Onun nəticəsini yenə də yaxşı olar ki, QİT-lər özləri monitorinq apararlar, qiymətləndirələr. Çox biri var ki, QİT şurası qiymətləndirir ki, mənim layihələrin nəticəsi bu olubdur. Bir də var, QİT-lər müstəqil şəkildə araşdıralar ki, bu layihələrin icrası necə olubdur, hansı faydalar olubdur. Çox sağ ol, Məhəmməd bəy. Hörmətli tamaşaçılar, biz bu günləri NG Consulting şirkətinin rəhbəri hüquqşünas Məhəmməd Quluzadənin qeydi qanunvericiliyi ilə bağlı yaranan problemlərdən olan suallara cavabını eşitdik. Təşəkkür edirik.